Azərbaycanda məhdudlaşdırıcı tədbirlər mütləq həyata keçirilməlidir. Milli Nöqtaz xəbər verir ki, bunu RB24-ün Nə Baş Verir verilişin açıqlamasında həkim Turan Nərəslova deyib. O bildirib ki, gündəlik koronavirusa yoluxma sayı 2000-2200 olması bu tədbirləri labüd edir. Epidemiologiyada belə bir qayda var ki, yeni yoluxanların sayı çoxdursa və ya rəqəm hansı sayda dayanıbsa, mütləq məhdudiyyətlər tətbiq edilməlidir. Əgər məhdudiyyətlər varsa, yeni məhdudlaşdırıcı tədbir əlavə olunmalıdır. Azərbaycandakı bugünkü mənzərə onu göstərir ki, hazırki vəziyyət belə davam edərsə yeni yoluxma sayı və ölüm halları daha da artacaq. Xəstəxanalar yüklənəcək, peyvəndlənmə prosesi başlar-başlamaz karantinin yumşaldılması epidemioloji baxımdan doğru deyil. Bu proses əhalinin 70-80%-ini əhatə etdiyi halda effektivdir. Yəni əhalinin 50% peyvənd olunmuş olsa belə bu yoluxma sayını azaltmayacaq. Azərbaycanlı qardaşlarımızla əməkdaşlığımızı davam etdiririk. Redaktor Nöqtazın xəbərinə görə bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. O bildirib ki, Azərbaycanın Qarabağda qazandığı 44 günlük zəfərin əhəmiyyəti çox böyükdür. Birlik və bərabərliyimiz Qarabağ ətrafında daha da möhkəmləndi. Bunu hər kəs gördü. Türkün gücü, Türkün yumruğu erməninin başına dəydi. 30 ildən çoxdur davam edən işğal zülüm sona çatdı. Qarabağda qazanılan qələbə tarixə qızıl hərflərlə yazılacaq. Azərbaycan və Türkiyə orduları hər zaman hər yerdə bərabər çalışa bilməlidir. Bunun üçün yüksək templə hazırlıqlarımızı görürük, deyə Hulusi Akar vurğulayıb. Uzun müddət Bakı Şəhər İcra Hakimiyyətinin başçısı və 2018-2019-cu illərdə baş nazirin müavini vəzifələrində çalışmış Hacıbala Abutalıbov həbs olunması ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Hacıbala Abutalıbov deyib ki, onun saxlanılması ilə əlaqədar yayılan xəbərlər yalandır. Bəzi jurnalistlər özlərindən uydurur bunu. Gördüyünüz kimi, indi sizinlə danışıramsa deməli həbs olunmamışam. Mənim həbs olunmağımı istəyənlər ürəyi bəd olan insanlardır. Xatırladaq ki, Qənimət Zahid Azərbaycan Saati verilişinin ötən verilişində Hacıbala Abutalıbovun həbs olunması ilə bağlı məlumat yayıb. Paşinyan Kremldəki danışıqlarda özünü tərəfdaş kimi yox, müftəxor kimi aparır. Ondan soruşmaq istərdim, işləməyə çalışmısınız? Axar Nöqtaz xəbər verir ki, bu sözləri Rusiyalı hərbi ekspert Igor Karachenko deyib. Boş bəkarlar kütləsi İrəvanda dolaşır, mitinglər keçirir, işləmək istəmirlər. Rusiya isə onlara substansiya, güzəşli kreditlər verməlidir, silah tədarük etməlidir, onların təhlükəsizliyini təmin etməlidir. Bəlkə onlara sadəcə Rus general qubernatoru lazımdır, Karachenko qeyd edib. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsanov Şuşa, Laçın, Kəlbəcər, həmçinin azad edilmiş digər ərazilərdə diskalasiya olunan birlik və birləşmələrin qərargahları ilə video konferans rejimində əlaqə saxlayıb. Bu arada Yeni Sabah Nöqtaza Müdafiə Nazirliyindən bildirilib. Zakir Həsanov Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştirakı ilə rabitə qoşunlarının birgə taktiki xüsusi təlimlərinin gedişi ilə bağlı müvafiq tapşırıqlar verib. Qeyd edək ki, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştirakı ilə rabitə qoşunlarının birgə taktiki xüsusi təlimləri davam edir. Təlimlərin növbəti mərhələsini izləmək məqsədilə aprelin 7-sində təlim döyüş tapşırıqlarının yerinə yetirilməsi rayonuna gələn Müdafiə Naziri General Polkovnik Zakir Həsanov ərazidə açılmış səhra idarəetmə məntəqələrində olub. Təlimin təşkili və gedişi ilə maraqlanıb. Müdafiə Nazirliyinə bölmələrimizin sərəncamındakı taktiki strateji səviyyədə olan ən müasir rabitə avadanlıqları təqdim edilib. Məruzə edilib ki, təlimlərdə vahid rabitə sisteminin təşkili üzrə tapşırıqlar uğurla icra edilir. Müdafiə Naziri Hərbi Hava Qüvvələri, Hərbi Dəniz Qüvvələri, Artilleriya Qoşunları və xüsusi təyinatlı qüvvələrin komanda idarə etmə məntəqələri ilə əlaqə saxlayıb, rabitənin dayanıqlığı və fasiləsizliyini yoxlayıb. Bölgədə güc tarazlığı dəyişib, Avropa Birliyi bir çox sahədə Türkiyə ilə əməkdaşlıq etməyə məcburdur. Konkret Nöqtaz xəbər verir ki, bunu Alman siyasi ekspert Günter Schuffert deyib. Güc tarazlığı dəyişib, Avropa Birliyi bir çox sahədə Türkiyə ilə əməkdaşlığa məcburdur. Erdoğan siyasətini yumuşatmasa da, Avropa Birliyi ard-arda güzəştə gedir, ekspert bildirib. Schuffert'ə görə Türkiyə yeni dünya düzənində fürsətlərdən çox yaxşı şəkildə istifadə edə bilir. Türkiyə bu fürsətlərdən mövqeyini daha da gücləndirmək üçün istifadə edir. Bu səbəbdən özünə çox güvənir, ordusunu daha çox silahlandırır.
Xankəndidə Azərbaycan parlamentinin həmin şəhər üzrə deputatının, eyni zamanda Qarabağın Azərbaycanlı icmasının rəhbərinin ofisinin yaradılması məsələsinin həlli kifayət qədər realdır. Çünki buna Rusiyada qarşı çıxa bilməz və hesab edirəm ki, buna beynəlxalq dəstək də əldə etmək asandır. Ona görə ki, əgər məqsəd sülh barışıq əldə etməkdirsə, icmalar arasında ünsiyyət kontakt yaratmaqdırsa, buna hər hansı ölkə və ya beynəlxalq təşkilat tərəfindən əlgən yaradılması da qəbul olunmazdır. Dinisabah.az xəbər verir ki, bu fikirlər politolog Sülhəddin Əkbər Qarabağın Azərbaycanlı İcması İctimai Birliyinin sədri Xankəndindəki deputatın Tural Gəncəliyevin Xankəndindəki ofis binası axtardığına dair açıqlamasına və Ermənistanın eləcə də Qarabağdakı separatçı xuntanın buna reaksiyasına münasibət bildirərkən söyləyib. Müharibədən əvvəldə beynəlxalq təşkilatlar daim hal qaldırırdılar ki, Qarabağdakı Azərbaycan və Erməni icmaları arasında əlaqələr, münasibətlər qurulmalıdır. Bunun da ən real yolu Qarabağdakı Azərbaycan icmasının rəhbərinin ardınca da şərait yarandıqca müharibə zamanı oradan köçkün düşmüş soydaşlarımızın Xankəndində yerləşdirilməsidir. Sülhəddin Əkbər hələlik Yuxarı Qarabağ tam Azərbaycanın yurisdiksiyasına keçənədək Xankəndindəki rəhbərliyimizin təhlükəsizliyi necə təmin olunmalıdır sualını da cavablandırıb. Azərbaycan icma rəhbərinin və onun başçılığı ilə yaradılacaq nümayəndəliyin təhlükəsizliyini yalnız Rusiya hərbiçilərinə etibar etmək olmaz. Burada Azərbaycan və Türkiyənin də iştirakı vacibdir. Yeri gəlmişkən bir məsələni vurğulayım ki, bizim məcburi köçkün soydaşlarımızın Xankəndi ilə yanaşı, Dağlıq Qarabağ və Laçın dəhlizi ətrafındakı ərazilərə köçürülməsi başlanan kimi onların təhlükəsizliyi məsələsini həll etməliyik. Bunu yalnız Rusiya ordusuna həvalə etməməliyik. Həmin ərazilərdə daimi yaşayacaq vətəndaşlarımızın təhlükəsizliyinin təminatında Azərbaycan və Türkiyə hərbçiləri də mütləq iştirak etməlidir, deyə politoloq vurğulayıb. Dağlıq Qarabağda vəziyyətin normallaşması ən aktual və kəskin problem olaraq qalır. Publika.az RIA Novosti istinadla xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Ermənistanın baş naziri Nikol Paşinyanla görüşü zamanı bildirib. Şübhəsiz bizim iki tərəfli münasibətlərin qurulması planında danışmalı şeylərimiz var və təbii ki, ən aktual, ən kəskin problemlər həm Dağlıq Qarabağda, həm də onun ətrafında vəziyyətin normallaşmasıdır, deyə Putin qeyd edib. Qeyd edək ki, Azərbaycan, Rusiya və Ermənistan liderlərinin Qarabağ üzrə üç tərəfli bəyanatı 2020-ci il noyabrın 10-da imzalanıb. Bəyanata əsasən Dağlı Qarabağ münaqişə zonasında 2020-ci ilin noyabrın 10-u saat 00-dan etibarən bütün hərbi əməliyyatların dayandırılması və tam ateşkəs barədə razılıq əldə olunub. Bəyanata görə Ağdam rayonu 2020-ci ilin noyabrın 20-sində, Kəlbəcər rayonu noyabrın 25-ində, ilkin olaraq noyabrın 15-ində nəzərdə tutulurdu. Laçın rayonu isə dekabrın 1-də Azərbaycana qaytarılıb. Bununla yanaşı təmas xətti və Laçın dəhlizi boyunca Rusiya Federasiyasına sülh məramlı kontingenti yerləşdirilib. Paralel olaraq Ermənistan silahlı qüvvələri işğal olunmuş ərazilərdən çıxarılmalıdır. Tərəflərin razılığına əsasən yaxın 3 ildə Laçın dəhlizi üzrə Xankəndi ilə Ermənistanın əlaqəsini təmin edəcək yeni hərəkət marşrutunun tikintisinin planı müəyyən olunacaq. Daxili məcburi köçkünlər və qaçqınlar BMT-nin qaçqınlar işləri üzrə Ali Komissiya nəzarəti altında Dağlıq Qarabağın və ətraf rayonların ərazisinə qayıdacaqlar. İqtisadi və nəqliyyat əlaqələrinin bərpa olunacağı gözlənilir. Ermənistan Respublikası vətəndaşların, nəqliyyat vasitələrinin və yüklərin hər iki tərəfə maneəsiz hərəkətinin təşkil olunması məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsini təmin edəcək. Azərbaycanda koronavirus pandemiyasına görə bir ildən çoxdur ki, toyların, yasların və kütləvi toplantıların keçirilməsinə icazə verilmir. Pandemiyanın hələ nə zaman bitəcəyi məlum olmadığı üçün toyların az sayda insanların iştirakı ilə keçirilməsi ilə bağlı müxtəlif təkliflər var. Azərbaycanda toyların keçirilməsinə nə zamandan icazə verilə bilər? Axar.az xəbər verir ki, bununla bağlı deputat Müşfiq Cəfərov bildirib ki, bu çox ciddi məsələdir. Toyların olmaması 5-6 ildən sonra orta məktəbə gedən birinci siniflərin az olmasına səbəb ola bilər. Eyni zamanda 18 ildən sonra hərbi xidmətə gedəcək oğulların sayının az olmasına gətirib çıxara bilər. Hesab edirəm ki, bu məsələni hansısa formada tənzimləmək olar. Artıq təbii ki, böyük şadlıq saraylarında, restoranlarda 400-500 nəfərlə toy keçirmək mümkün deyil. Bugün buna icazə verilməsi də mümkün deyil. Çünki dövlət belə kütləvi tədbirlərin keçirilməsini təxirə salıb. Burada əsas məqsəd vətəndaşlarımızın qorunması və kütləvi yoluxmanın qarşısını almaqdır. Ancaq kiçik formada, 200 kvadrat metr ərazidə,
40-50 nəfərlə toyların keçirilməsinə icazə verilməsi məsələsinə baxıla bilər. Təbii ki, yaxın təmas olmadan, karantin qaydalarının tələblərinə uyğun olması şərti ilə. Əgər bugün restoranlarda bir masa arxasında 6 nəfərdən çox insanın toplaşmasına icazə verilmirsə, düşünürəm ki, restoran sahibi və toya gedən şəxslər bu formada da qaydalara əməl edərsə, cərimələnmə təhlükələri də olmaz. Hesab edirəm ki, bu qaydalara əməl edərək toyların keçirilməsinə icazə verilməsi məsələsinə baxıla bilər. Əlbəttə, insanlarımızın qaydalara əməl etməsi vacibdir.